ilə ki, kimi oynamaq istəyirdim, amma nə edim ki, rəqibim gəldi belə bir adam. Oğlan da olmaq olar, kişi də olmaq çətin məsələdir. Kişi olmaq çətin məsələdir. O da ki, gec də onun üçün üzrəyib. Kimi istəyirsiniz maşını qazansın son söz olaraq? Maşını talih istəyirəm. Ölü rəhmətə gedəndə onu din yolu ilə, yəni yola salırıq gedir. Toy eləyəndə musiqiçilərimizə çağırıb, gəlir vağzalı sədaları altında, deyib, gedib, oxuyub oynayırıq, yola salırıq gedir. Əgər reality show-dursa, real oyun getməlidir demək. Oqtay Kamilə son olaraq nə demək istəyirsiniz? Oqtay Kamil bizim gözəl şairimizdir. Oqtay Kamil dəyərli sənətkardır. Ona uzun ömür arzulayıram, iş fəaliyyəti arzulayıram. Arzum budur ki, heç bir işi istər nə oyun olsun, istər iş olsun, yalan üzərində qurmasın. Doğru hər zaman doğrudur və doğru yalanları kəsir, keçir.